Baskala Riyaziyyat Olimpiyadasının mükafatlandırılma mərasimidir. Zalda əyləşən şagirdlərimizin hər biri bu olimpiyadada gümüş medal qazanıblar. İlk öncə onlar üçün sizdən gürültülü bir alqış istəyirəm. Sizi bu olimpiyadada qızıl medaldan sadəcə bir neçə bal ayrılır. İnşallah növbəti olimpiyadalarda daha yaxşı nəticə göstərərək qızıl, diamond mükafatlar qazanmalar arzulayıram sizə. Növbəti olimpiyadamız bizim 2 may tarixində keçiriləcək. Sadəcə o olimpiyada haqqında biraz məlumat vermək istəyirəm. Səhnəmizə 2 dəyərli şəxs. Zəfər Kursları İdarə Heyətinin sədri Arzu xanım Yusifovanı və təhsil üzrə ekspert Fuad müəllim Məhərrəmovu dəvət etmək istəyirəm. Alqışlarınızla gürültülü bir alqışlarınızla. Salam, hörmətli valideynlər, müəllimlər və ən əsas da bizim bu tədbirin səbəbkarı olan olimpiyada qaliblərimiz, medalçılarımız, sizin hər birinizi Təhsil Şirkətlər Qrupu adından təbrik edirəm və xoş gəldin deyirəm. Qısaca olaraq, İncimin məndən siz valideynləri təbrikləmək istəyirəm, amma qısaca olaraq. Çünki bugün bu uşaqlar buradadırsa, onların arkasında duran sizlər varsınız. Və biz ona görə də uşaqlarımızı qabaqda sizə arxada oturduq ki, onlar arxaya baxıb görsünlər ki, bizim valideynlərimiz daim bizim arxamızdadır, əlləri daim bizim çiynimizdədir. Müəllimlərimiz varsa, müəllimlərinizi təbrikləyirəm. Öz zəhmətlərinizi bu uşaqlara halal edin. Və halaldır da, çünki onlar sizin üzünüzü ağartdılar, bugün sizin fərəh hissi keçirməyə üçün şərait yaratdılar. Amma ən əsas mən bu qaliblərimizi, bu uşaqlarımızı təbrik etmək istəyirəm. Ona görə də hər birinizdən bu uşaqlar üçün gürültülü bir alqış istəyirəm. Əziz şagirdlərimiz, bizim balalarımız, Azərbaycanımızın gələcəyi olan balalarımız, siz bugün az bir iş görməmişsiniz. Siz bugün neçə min uşağın içindən seçilən qaliblərsiniz. Siz bugün nəyə şahid olursunuz? Zəhmət itmir. Bəlkə də sizin yaşlılarınız çöldə oynayanda, haradasa istirahət edəndə siz kitab arxasında oturmuşsunuz. Amma bugün gördünüz ki, o kitab arxasında oturmağın bugün sizin üçün nə qədər önəmi var. Eləz var ki, biz bura çıxardıq, medallarımızı taxanda əyilirik, çünki boyumuz buna çatmır. Bu balaca boyunuzdan siz bu xarüqələri yaratmışsınızsa, deməli böyüdükcə daha böyük uğurlar qazandıracaqsınız. Və bu bizim hər birimizin fərəhidir. Sizə uğurlar arzulayıram, xoşbəxtsiniz. Xoşbəxtsiniz ki, bu cür valideynləriniz var. Xoşbəxtsiniz, bu cür müəllimləriniz var. Və biz də bacardığımız qədər sizin bu uğurlarınızı işıqlandırırıq və söz verirəm ki, bu yolun arxasında da daim gedəcəyik. Bir də hər birinizi təbrik edirəm. Təşəkkür edirəm. Və səhnəmizə digər qonağımız Fuad Məhərrəmovu dəvət etmək istəyirəm. Fuad mən buyurun. Ürək sözləriniz varsa şagirdlərimizin buyurun. Hər biriniz xoş gəlmişsiniz. Böyük bir təfəkkürün sözü var, deyir ki, bir millətin gələcəyi haqqında fikir vermək istəyirsinizsə, o millətin gəncliyinə baxın. Əgər o millətin gəncliyi elmli, əxlaqlıdırsa, o millətin gələcəyi var. Həqiqətən də biz millət olaraq gələcəyimizin indidən bu bağlarla çox gözəl memarlığını, çox gözəl inşasını qururuq və bu övladlarımız gələcəyin alimləri, gələcəyin şansları, həkimləri olacaq inşallah. Və Çinlilərin bir sözü də var, deyir ki, həyatınızı bir il üçün əgər planlayırsınızsa, çəlti əkin, 10 il üçün planlayırsınızsa, ağac əkin, 100 il üçün planlayırsınızsa, insan yetişdirin. Bəli, unutmayın ki, dünyanı idarə edənlər
insan mühendisliği üzerinde işləyirlər və 100 il üçün insanlar yetiştirirlər. Biz də öz gələcəyimiz üçün öz övladlarımızı, öz gəncliyimizi yetiştirməliyik ki, gələcəkdə dünyada söz deyən, sözü eşidilən bir ölkə, bir dövlət, bir millət olar. Ona görə bugün övladlarımıza elədiyimiz yatırım, təhsil elədiyimiz yatırım ömür boyu bizi, sadece bizi yox, bütün dövlətimizi, bütün millətimizi belki de kurtaracak. Belki de bunların içerisinden Nobel mükafatı laureatları çıkacak, belki de ixtiraçı alimler çıkacak, belki de en güzel müəllimler, en güzel yurtdaşlar çıkacak. Ona göre kazanılan her kırda medal, her kırda uğur bizim için kırda görsənməsin. O en yüksekte, en zirvede durmak için atılan bir addımdır. Yani onu kırda görmeyecek. O Günü ümumiyyətlə bu zalda oturan hər kəs 84 bal toplayıb, 84 bal toplayıb, hər biri qızıl medaldan bir neçə bal ayırıb, amma bu uğur çox böyük bir nəticədir, ona görə onlara o almışlar düşür. Və qeyd eləmək istəyirəm ki, görürsünüz orada ekranda yazılıb, Global Riyaziyyat Olimpiyadası 2 may tarixində keçiləcək. Bu olimpiyat və həm Türkiyədə, Ankara şəhərində, həm də Azərbaycanda eyni anda keçiriləcək. İnşallah bu şagirdlərdən orada da qızıl medal, bürünc medal, gümüş medal qazananları görmək istəyirəm bu səhnədə. Alqışlayaq şagirdlərimizi, alqışlar və səhnədən yola salaqdan tərəflərimiz. Aferin size, aferin her birinize. Biraz qabağa gəlin. Hamınız eyni sırada dayanın. Aferin size. Birbirinize bakın, sağa sola bakın, düzgün. Kameraya baxırıq. Bir əlim qoymuşdu içinə, hə. Alkışlarımızla yola salak balalarımızı o istikamette. Növbəti grubumuz gelsin. Aferin size. Alkışları eşitler. Geçin, o başa. Aferin size. Aferin.